salam, hər vaxt olsun, gözəl Hüseyin TV izləyicilər. Mən Maksud Mahmudov həmişə kimisi qarşınızdayım. Hə, izləyicilər, ayın 14-ü aprel 2021-ci il. Artıq saat 1 saatdan sonra sübh namazıdır və Ramazan ayının ilk günüdür. Bütün oruç tutanlar, Allah Taala orucunuzu nə niyyətlə tutmuşsunuz, qəbul eləsin. Qıldığınız namazlar qəbul olunsun. Cəmi müsəlman dünyasının Ramazan ayı nurlu, bərəkətli, ruzlu olsun. O gün olsun ki, bizim Azərbaycan xalqı xətadan, bəladan, azardan, bezardan uzaq olsun. İnşallah nə ki tutduğumuz bu niyyətlər var, əzizləyicilər, hamısı ofsanata düşsün. O gün olsun 2022-ci ilin Ramazan ayına Azərbaycan cəza çəkmə müəssisələrində bu Ramazan İlham Əliyev bir ürəyinə əli rəhmi gəlsin, cəmid ustaqları azad eləsin. O gün olsun cəhbə bölgəsində olan, bugünkü gün döyüş bölgəsində sərhədlərimizi qoruyan qardaşlarımız sağ salamat, başlarından bir tükəsiki olmasın, evlərinə qayıtsın. Hər bir evdə, hər bir ailədə ruzu, bərəkət, sevinç əski olmasın. Mən də oruç tuturam. Mən iki şeyə niyyət edirəm. Əlimi göyə tutub Allaha. Bir, Allah Taala bizim bu hakimiyyətə insaf versin, niyyət edirəm. Uşaq pulunu versinlər. Heç olmasa adam başı 100 manat balasalara 18 yaşına kimi. Bir də pensiya yaşı 60 olsun. Biraz qaldırsın. Nə yaş yaşayırıq? Lap belə yıxsaq 65 yaş. Heç olmasa 5 il yeraltı, yerüstü sərfətlərdən mənim xalqım biraz. O da bir evində oturub 400, 500, 300 manat. O da qoy, pensiyasını alsın. İlham Əliyev, mən bir onu deyəsəydim, Atom Heydər Əliyev nə apardı ki, sən də nə aparasın? Hamı siz gəlib 2003-cü ildə prezident olanda deyirdi ki, bu atasından yaxşı olar, amma əksin oldu. Atom Heydər Əliyevin prezident olduğu dövrdə belə hərcimərcili, belə hegemonlu, belə Azərbaycan, Azərbaycan yaxşı dövlət deyə, vallah yaxşı, bütün türk dilli dövlətlərinin içində Azərbaycan kimi dövlət deyərdim, heç yanda yoxdur. Sən olduğun hakimiyyət dövründə pərən-pərən elədi. Hansı bir məmur, hansı bir nazir gəlir, dartır, dağıdır. Niyə buna yol verdin? Qırağdan belə Naladoniya, Ruslar deyir, əlvin içində baxırsan, görürsən ki, doğrudan da talayırlar Azərbaycanı, sənin qoyduğun məmurlar. Bugün birini qoyursan, bir müddətdən sonra tutursan, yerinə başqasını qoyursan, bugün birini çıxardırsan, ya əmsi oğlunu, ya balasını, ya dayısı oğlunu, ya məndən qudasını gətirib vəzifəyə qoyursan, heç olmasa bu Ramazan, əgər qanında müsəlman qanı özü Azərbaycanını sayırsansa, xalqa belə əziyyət verdirmə. Allah Taala gec eləyər, güc eləyər. Papağı sən də qoy qabağa fikirləş. Gündə biri çıxır prezident aparatının qabağına, əli butulka ilə nefitlə, özümü öldürəcəm, qanuna baxmırlar. Mənlə heç bir icraat olunmur. Heç nə olunmur, ha. Vabşi, məhkəmə deyilən struktur mən deyərdim ki, yoxdur. Mən bu günləri nə qibət, nə söhüş, heç bir eləməyəcəm. Çünki Ramazanın ilk günüdür. Mən bu günləri mətbuatda oxudum ki,
Bir dana onun adını çəkəcəm. Afaq Bəşir qızı. Oğluna avtovağzalın mavini idi. Kömrüyə gətirib böyük idarə rəisi qoydular. Nə var, nə var ki, Heydər Əliyev bu artistləri, müğənniləri yığıb müşavir eləyəndə bir il bundan qabaq sən xalqın əleyhinə getdin. Necə İlqar Mamedov kimi partiya rəhbəri, Real Partiyasının böyüyü. Eləcə haqqına sahibi Eynullah Fətullayev kimi. Axı sizlər xalqın içindən çıxmışsınız. Afaq Bəşir qızı, sizi Afaq Bəşir qızı eləyən. Allah atıqa rəhmət eləsin. Böyük sənətkardır, qalifə idi. Mən onun sənəti qabağında baş əyirəm. Sən də bir 5 il bundan qabaq doğrudan da qalifəy sənətkar idin. Amma niyə belə döndün? Mən həmişə deyəndə ki, qorx o adamdan ki, xalqın içindən çıxıb iqtidara gedir, yalaqlanır. Qorxma o adamdan ki, hakimiyyətdən, iqtidardan üz döndərir. Onlar mərd olurlar. Elə biri Əli İnsanov, Gültəkin Hacıyeva. Əli İnsanov neçə illər Səhiyyə naziri olub, Heydər Əliyevin yapın yaradılacaqlarından, Heydər Əliyevin birinci nömrəli adamından birindən haqsızlığı gördü, döndü. 14 il heçlərin həbsi qazamat həyatı yaşadı. Gültəkin Hacıbəyli İlham Əliyevin seçki kampaniyasının təbliğatçısı. Mən də ticarətçi olmuşam, dəstəkləmişəm. Pislərdən xain olmaz. Amma sizlər Afaq Bəşir qızılar, İlqar Mamedovlar, Real Partiyasının böyüyü və Eynullah Fətullayevlar sizlərə görə xalqlar küçələrə çıxır. Afaq Bəşir qızı, sizə görə xalqlar səhnələrə gəlib səbətlərlə, buketlərlə güllər verirdi. Ona görə ki, sən ancaq İlham Əliyevə deyəsən ki, tədbirlərdə hər şey yaxşıdır, uşaqlı lazım deyil, istəmək lazım deyil, Zeynəb xanlarla ilə əlbir şərikini olub. Bəs yerdə qalan körpələri, yerdə qalan balaları, yerdə qalan ailələri siz düşünmürsünüz. Düşünmərsən də, birinci çıxışından 3 gün sonra gəlinivi 7 nömrəli məktəbə direktor qoydular. Dünənləri də, yenə haradasa nəsə quşdanmışsan, oğlu gətirdilər, kömrüyə qoydular idarə rəisi. Mən qeybət eləmək istəmirəm, söyməyi də istəmirəm. Necə bu günləri, mən bir 10 gün bundan qabaq belə bir çıxışla çıxış elədim ki, show business özünüzü bıraxmışsınız, gedirsiniz Moskvada az qalıb kafelərdə, stalovalarda, mənim hamamlarda mahnı oxuyasınız. Bu günləri rəqsanənin mən bir çıxışına baxdım. Düzdür, mən onu belə də oxuyandı da. Amma onun bugünkü çıxışında böyük həqiqətlər var idi. Deyir, Moskvaya gəlib oxuyanlar, oxuyursunuz cəhənnəmə, kafedə mi, hamamda mı, mən nə bilim, proflaktoriyada mı, bir yana, heç olmasa yatmağa gecə ev vizə gedin. Toya gəlirsiniz, ha, süt toya çağıranların, toyunu oxuyandan sonra çıxın gedin o televizdə qalın. Gedib oradakı toy yerləri ilə bir otaqda qalmayın. Bu təqdirdir, mən bu indindən danışmaq istəmirəm. Amma mən indiyənə kimi nələr danışmışamsa, hamısı həqiqət. Hamısı düzdür. Mən heç vaxt onun bunun ağzından söz eşit danışmıram. Mən bu həyatın içində, necə deyərlər, elə bilin ki, qazan qaynayır, onun kartoşkası, göyərtisi, əti, noxudu, məndən ədvatı. Mən də o qazanın içində qaynayanlardan biri olub, həyatı görüb danışıram. Onun bunun ağzından söz alıb, mən xalqı sizə çatdırmıram. Mən niyə görə bu günləri belə oturdum, heç sənə danışmadım, mən də iyi. Mən illərlə danışsam, əzləzlər, bəlkə mənim danışığım qutarmaz. Mən hər 5-ci gün Orxan Ağayevin Hüseyin TV-sində söz vermişəm ki, 2 saat, 3 saat canını aparacam, çox apara bilmirəm. Mən burada faktları açacam. Mənim bugünkü 5-ci günkü çıxışım, mən deyərdim ki, Azərbaycanı lərziyə salacaq. Necə Bala Heydərin səs yazısını qoydum ki, 505-in rəisi Rövşən Muxtarı komandiri deyir, Mamedlə mənə general versin. Necə ondan qabaq ki, 5-ci Ukraynada hərbilərimizin, saldatlarımızın, balazın qardaşlarımızın
şonkası bazarlarda satılırdı. Sonra sahib qoşunları çıxdı, təksi verdi ki, belə bir şey yoxdur. Mən gedib həmin bazarda o mağazini tapdım ki, buyur, doludur bu şonkadan burada. Eləcə də bu 5-ün üçün mən elə bir şey faktı ortaya qoyacağım ki, o Azərbaycanı doğrudan da lərziyə salacaq. Mən bu günləri, bir saatdan sonra namazdır. İftarımı, orucumu, mən axşamdan şəkər adamam, bir də ciyərlərim. Nə qədər bacardım tutacam. Mən bir daha deyirəm, niyyət edirəm ya Allah. Uşaq pulu versinlər, mənim də iki balam var. Uşaq pulunu versinlər. Bir də ki, pensiyaları yaş həddini aşağı salsın. Bizim bu ziyalılar, müəllimlərimiz, injinerlər, həkimlərimiz, yaşad olandan sonra onlar abrı həyal. Ham Azərbaycan xalqı abrı həyalıdır. Onlar nə yol qırağında diyanıb, alver eləməyə bacarırlar. Nə də ki, nə bilməyə, evlərində ancaq qabı, qaşarı, sırqasının bir tayını satıb dolanırlar. Adam elə şeyləri görəndə ilham eləyir. Deyir, yerin altı da sərvət, üstü də sərvət. Niyə görə ancaq bunları paşa evlər, niyə görə ancaq bunları əli evlər yeməlidir? Kim olub paşa evlər Heydərliyin vaxtında? Heç kim. İndi amma paşa evlərin ayağı qoyduğu yer lərzə dağılır. Belə də olmaz axı. Vallah belə olmaz. Bax, mən ona görə Efinin də adını belə qoydum. Dədən nə apardı ki, səndə nə aparasan? Mən gəldim ki, Heydər Əliyev siyasətdə 5 alıb. Amma sən 5 plusdan gəlirsən. Amma yenə deyirəm, Allah Taala böyük qüvvədir. Gündə bu qədər ahınahlar, qarışlar ola bilməz ki, Allah Taala gec eləyər, güc eləyər. Bu belə də diyansın. Ola bilməz. Elə bir ailə yoxdur kreditdə olmasın. Elə bir ailə yoxdur onun evində problem olmasın. Elə bir ailə yoxdur ki, yuxudan duranda fikirləşsin. Mən görən neyniyim balalarımın qarnına biraz yeməyi doldurum. Sən prezidentsən. Ancaq öz ətrafın, ancaq bu günləri Naxçıvan Şahı Vasif Talıbovun oğlu özünü sünnət doyu edə bilər. Mən o haqda sabah danışacağım. Yerdə qalanlar heç nə edə bilmirlər. 2 ildir pandemiya, Allah Taala bu xəstəliyi uzaq eləsin mənim xalqımdan. Cəmaat toy eləyə bilmir ki, o deyil gəlib aparırsınız. Yaxşı sənin məmurlar və hər şey olar İlham Əliyev. Sənin nazirlər və hər şey olar. Sənin Ramiz Mehdi və hər şey olar. Mən onu bugün söyləmirəm, demişəm, ilk günüdür, heç kim təqdir eləməyəcəm. Ona olar. Belə də yoxdur İlham Əliyev. Yenə bəlkə səhv danışıram. Sən neynədin? Məhəmməd Mirzəni vurdurdun. Orxan Ağayevi döydürdü. Cəmil Həsəninin qızının porno videosunu yaydırdı. Mənə də ki, var gücündən gətişdirmək istəyirsən. Gətişdir, öldürdür. Valla səndən qorxum yoxdur İlham Əliyev. Tövbə əstağfurullah səndən qorxum yoxdur. Həyatda bir şeylə yaşamışam. Mən ondan qorxu adamdan ki, annen daha belə yox, belə görmüşəm həyatın hər üçünü. Mənə mənə dayı nəyə alacaqsın? Hər şey almışsan. Sən məndən 2 şey həyatda aldın. 2 şey. Bir, Allah bütün dünyadan köçən valideynlərimizə qəni-qəni rəhmət eləsin. Yerdə qalan valideynlərə, bunu izləyən izləyicilərin valideynlərinə, uzun ömür, özləri valideyn olanlara, uzun ömür can sağlığı. Ancaq uzun ömür can sağlığı bir də ruzi bərəkət arzulayıram. Sən mənim əlimdən qoymadın ki, mən 2-ci ildir atamın anamın qəbrini ziyarət edeyim. Bir də ki, balam balaca balamı birindən 4 yaşından evdən çıxmışam, indi 6-dır. Birindən də 8 yaşından evdə çıxmışam, indi 10-dır. Həyatdır. Mən heç nə demirəm. Mən gecə də gündüz də Allahıma bu oruçluğu da onu deyirəm. Məndən qabaq İlham Əliyev aparma. Bax, bir dənə bunu deyirəm. İndi nə demək istədiyimi özünə otur fikirləş. Sağ olun, özləyəsə. Bir daha oruç tutanlar, tutmayanlar da Allah Taala orucunuzu, namazınızı, nə niyyətiniz var qəbul etsin. Allah Taala orucunuzu...